Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır, günün ilk buraxılışı. Efirdədir, studiyada Əsmər Vəlisoydu. Lerikdə zəlzələ baş verib, Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Daha ətraflı bir qədər sonra təqdim edəcəyik. Başlayırıq anonslardan. İrəvan rəsmi Bakının 10-cu təkliflər paketinə nə cavab verəcək? Ermənistan Xarici İşlər Nazirliyi məlumat yaydı. Vəzifəli şəxs iş otağında niyə öldü? Kürdəmir rayon prokurorluğunda araşdırmalara başlanıldı. Yazıldısa deməli cərməsini ödəməlisən də. Bu da əlbəttə ki, bizə ziyandır. Taksi sürücüləri yeni qaydalardan niyə narazıdır? Ermənistan bir neçə gün öncə Kəlbəcər, ötən gün isə Tovuz istiqamətində təxribat əl atdı. Aranı qarışdırmağa cəhd edən rəsmi İrəvan digər tərəfdən də sülh imzalamağa hazır olduğunu deyir. Bu ölkənin Xarici İşlər Nazirliyinin sözçüsü sazişlə bağlı danışıb. İrəvan Bakının sülh sazişi layihəsinə dair sonuncu, 10-cu təkliflər paketinə cavab hazırlayır. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Badalyan məlumat yayıb. Bildirilib ki, İrəvan artıq səsləndirilmiş və təqdim olunmuş prinsipial müddialara uyğun olaraq ən qısa müddətdə saziş imzalamağa hazırdır. Qeyd edək ki, iyunun 26-sında Ermənistan Azərbaycandan sülh sazişi layihəsi ilə bağlı yeni təkliflər paketi alıb. İyunun 4-də Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ani Badalyan bildirib ki, Ermənistan Azərbaycanın sülh müqaviləsi layihəsi ilə bağlı son təkliflərinə yenidən işlənmiş 9-cu redaksiyasını göndərməklə cavab verib. İstanbulda sudan tapılan dəniz skuteri görənləri dəhşətə gətirib. Əraziyə dərhal polis əməkdaşları cəlb edilib. Yerli mediada skuterin içində nə olduğu və onun necə İstanbul boğazına çatdığı barədə də məlumatlar yayılıb. İstanbulun Çatalca çimərliyində partlayıcı maddə ilə dolu dəniz skuteri tapılıb. Bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, skuteri çimərliyin növbətçi xilas ediciləri aşkar ediblər. Nəqliyyat vasitəsinə yaxınlaşan xilas edicilər onun texnikasının fərqli olduğunu görüb və polis əməkdaşlarına xəbər veriblər. İlkin araşdırmaya görə, Ukrayna hərbi dəniz qüvvələrinə aid olduğu ehtimal edilən skuter sürüklənərək İstanbulun Çatalca sahilinə çatıb. Skuterin üzərində çoxlu kameralar da olub. Faktla bağlı araşdırma aparılır. Azərbaycanda zəlzələ baş verib, təbiət hadisəsi Lerikdə qeydə alınıb. Yeraltı təkanlarla bağlı Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Lerikdə 3,1 maqnitudalı zəlzələ olub. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib. Təbiət hadisəsi saat 05:20-də yardımlı stansiyasından 24 km şərqdə qeydə alınıb. Yeraltı təkanların ocağı 17 km dərinlikdə yerləşib və hiss olunmayıb. Ötən gün axşam saatlarında Kürdəmirdə bədbəxt hadisə baş verib. Belə ki, vəzifəli şəxs iş otağında dünyasını dəyişib. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. Vəzifəli şəxsin kimliyini və ölüm səbəbini süjetdən biləcəksiniz. Kürdəmir rayonunda bədbəxt hadisə baş verib. Hadisə iyul ayının 24-də gecə saatlarında rayonun icra və propasiya şöbəsinin inzibatı binasında qeydə alınıb. Belə ki, şöbənin rəisi 47 yaşlı Arif Yahyazadə iş otağında olarkən qəfildən dünyasını dəyişib. İş yoldaşları onun ürək tutmasından dünyasını dəyişdiyini deyirlər. 25.7.2024-cü il tarixində gecə saat 00:44 radələrində Respublika Təcili Təxribat Tibbi Yardım Mərkəzinin Kürdəmir rayonunda çağırış qəbul olunub. Dərhal Təcili Tibbi Yardım Briqadası cəlb olunub. Xəstə ilk müayinə aparılmış, vəziyyətin kritik ağır olduğu müəyyən edilmişdir. Təcili Tibbi Yardım Briqadası tərəfindən aqonal vəziyyətdə olan şəxsdə zaruri tibbi yardım göstərilsə də onun həyatını xilas etmək mümkün olmamışdır. O, dəqiqləşdirməmiş diaqnoz səbəbindən vəfat etmişdir. Meyit aidiyyatı orqanlara müayinə olunmasını təhvil verilmişdir.
Qeyd edək ki, Arif Yahyazadənin cənazəsi yaşadığı Göyçəyə aparılıb. Daha sonra rayonun Bığır kənd qəbirsandığında dəfn edilib. O, ailəli olub və iki övladı var. Faktla bağlı Kürdəmir rayon prokurorluğunda araşdırma aparılır. Bakı metrosunda baş verən olaydan danışacaq. Hadisə 28 may metro stansiyasında qeyd alınıb. Belə ki, bir qadının qolunun metronun qapıları arasında qaldığı barədə məlumat yayılıb. Bununla bağlı rəsmi açıqlama var. Bakı metropolitenin 28 may stansiyasında bir uşaq valideynlərindən aralanaraq qatara daxil olub. Qatar maşinisti Bakı metropolitenin normativ tələblərinə uyğun olaraq stansiyada düşüb minmə müddəti başa çatdıqdan sonra qatarın qapılarını bağlayaraq yola düşüb. Bir sıra iddialara cavab olaraq bildirim ki, Bakı metropolitenin qatarlarının qapıları bağlanmazsa, ona mani olan hər hansısa bir səbəb olarsa, bu zaman maşinist monitorində müvafiq işarə vermə sistemi işə düşür və maşinist dərhal qərar veririk, qapıların yenidən açıb bağlanmasını həyata keçirir. Belə bir hadisə baş vermədiyindən maşinist qatarı idarə edərək növbəti stansiyaya doğru hərəkət edib. Valideynlərin müraciəti əsasında 28 may stansiyasında dərhal müvafiq tədbirlər görülüb və nizami stansiyasında daxil olmuş məlumat əsasında uşaq qarşılanaraq polisə təhvil verilib. Valideynlər nizami stansiyasında İkən xanım sərnişinin qolunun qatarın qapısı arasında qalması ilə bağlı bir iddiası olub. Bununla əlaqədar dərhal təcili tibbi yardım xidmətinə dəvət göndərilib. Sərnişin yoxlandıqdan sonra hər hansısa bir problemi olmadığı müəyyən olunub və bu proses aktlaşdırılıb. Valideynlər öz övladları ilə yollarına davam ediblər. Ümumiyyətlə, bu insident nəticəsində Bakı metropolitenin fəaliyyətində hər hansısa bir nöqsan qüsur olmayıb, eyni zamanda qatarların hərəkət cədvəli ilə bağlı problem yaşanmayıb. Sürücülərlə bağlı qanunvericiliyə dəyişiklik edildi. Cərimələr artırıldı, yeni qadağalar qüvvəyə mindi. Onlardan biri də avtobus zolağı ilə hərəkət edən sürücülərin bundan sonra 100 manat məbləğində cərimə ediləcəyidir. Bu məbləğlə yanaşı həmin sürücülərə bal da tətbiq ediləcək. Bəs sürücülər bu dəyişikliklərlə bağlı nə düşünür? Öz dillərindən eşidək. Avtobus zolağında hərəkət edən, eyni zamanda dayanacaqda avtomobil saxlayan sürücülərə bundan sonra cərimə ilə yanaşı bal da tətbiq olunacaq. Belə ki, qanunvericiliyə edilən dəyişikliyə əsasən qaydaları pozanlara 2 cərimə balı yazılacaq. Vətəndaşların məhz dayanacaqlarda mindirib düşürən taksi sürücüləri isə yeni qaydalara belə münasibət bildirdi. İnsanlar olsa dayanacaqda minib düşürdə. Biz indi burada əvvəl belə deyək, bir dəqiqəyə yaxın 40 saniyə vaxt qoyurdular ki, mindirib düşürməyə görə. Amma indi o yoxdur. Amma indi o da olmur. Ona görə ki, cərimə gəlir axı bizə, ona görə. Taksi dayanacağı da olsa daha yaxşı olar ki, biz də şad olardıq. Çətinlik çəkirik də, cərimə olunuruq. Yəni, bu kimi cərimələr düşürük də, yəni, neyə başqa? Yazıldısa deməli cərməsini ödəməlisən də. Bu da əlbəttən ki, bizə ziyandır. Nəqliyyat eksperti isə səbəb kimi sürücülərin qaydalara məhəl qoymamasını göstərdi. Ekspert vurğuladı ki, qaydalar sərtləşsə də taksi sürücülərinə bu istiqamətdə güzəş tətbiq olunmalıdır. Taksi sürücülərinə hesab edirəm ki, şərait yaratmaq lazımdır. Düzdür, avtobus dayanacağında olmasa da bunu hansısa formada elə tənzimləmək lazımdır ki, taksi sürücüləri sərnişin daşıma xidməti göstərən bir şəxs kimi, yəni digərləri ilə eyni tərəziyə qoyulmasın. Ki, onlar sərnişin daşıyırsa, sərnişini haradasa mindirməlidir və düşürməlidir. İndi də vəziyyət belədir ki, hara tərpənsən, dayanma durma qadağandır, kamera başının üstündədir, cəza və s. Yəni, mənim fikrimcə, taksi sürücülərinə burada hansısa bir formada güzəşt olmalıdır və bu olmadıqda onların göstərdiyi xidmətin mahiyyəti başa düşülmür. Yəni, o da ictimai nəqliyyat vasitəsi kimi, yəni, ictimai nəqliyyatın biraz, belə deyək də, bir lüks forması kimi sərnişin daşıyır. Qeyd edək ki, avtobus zolağına daxil olmaqla və avtobus dayanacağında saxlamaqla yanaşı piyada təhlükəsizliyi, eləcə də rahatlığın artırılması, mikromobillik vasitələrinin maneəsiz hərəkətinin təmin edilməsi məqsədi ilə ilk dəfə olaraq nəqliyyat vasitələrinin səkilərdə dayanmasına və ya durmasına görə də 60 manat cərimə və 2 bal inzibati tənbih tədbiri müəyyən olunacaq.
Ötən il paytaxtın Binəqədi rayonunda 25 yaşlı gənci öldürməkdə təqsirləndirilən şəxs hakim qarşısına çıxıb. Proses Bakı Ağır Cinayətlər Məhkəməsində baş tutub. Həsən Ağa Əliyevə hansı cəza verilib? İzləyək. Bakıda mübahisə zəminində 25 yaşlı gənci öldürməkdə təqsirləndirilən Həsən Ağa Əliyevin cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azər Tağıyevin sədirliyi ilə keçirilən prosesdə prokuror Rauf Malışov ittiham nitqi ilə çıxış edərək təqsirləndirilən şəxsin 19 il müddətinə azadlıqdan məhrum edilməsini təklif edib. Vəkil müdafiə çıxışı etdikdən sonra müttəhimə son söz verilib. Prosesin sonunda isə hökm elan edilib. Əliyev Həsən Ağa Azaroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.2-ci maddəsi ilə təqsirli bilinərək 17 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. Cəzaçəkmə müddətinin başlanğıcı 14 noyabr 2023-cü il tarixindən hesablansın. Xatırladaq ki, hadisə 2023-cü ilin noyabrında paytaxtın Binəqədi rayonunda qeydə alınıb. 29 yaşlı Həsən Ağa Əliyevin aralarında yaranmış mübahisə zamanı bıçaqla xəsarətlər yetirərək İzmir Savadovu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Tərəflər arasında mübahisənin idarə etdikləri avtomobillərlə üz-üzə gələrək bir-birlərinə yol verməməsi səbəbindən baş verdiyi bildirilir. Həsən Ağa Əliyev şübhəli şəxs qismində tutulub. Ona qarşı Cinayət Məcəlləsinin 120.2.2-ci xulqanlıq niyyəti ilə qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Pay vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ITV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb, bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənə dək. Hələlik.